все здесь автоматизировано. Burada tanış olduğumuz posta her şey avtomatlaşdırılıb. Ümid edirəm ki, sizin təcrübənizdən biz də istifadə edəcəyik. Как у вас? Yol polisinin işi ilə yerində tanış olduq. Bizə yeni texnologiyalar göstərildi. Qeyd edim ki, sizin yol polisləri dünyada istifadə olunan ən yeni texnologiyalarla təmin olunublar. Mən sizin ölkədən yaxşı təəssüratlarla ayrılacağam.